Hirsləndikləri ABŞ prezidenti Joe Biden'in Delaware ştatının Wilmington şəhərindəki evinə baskın ediblər. Yeniyavasko mülkə mətbuatına istinadla xəbər verir ki, sözü gedən evdən gizli deyə adlandırılmış yeni sənədlər tapıldı. CNN-in Amerika prezidentinin vəkili Bob Byer'in sözlərinə istinadən verdiyi məlumata görə, axtarış cümə günü baş tutub və 13 saat davam edib. Müstəntiqlər 6 məxfi sənəd və əlaqəli materiallar aşkar ediblər. Aşkar edilən sənədlər Biden'in senatda və vitse prezident kimi fəaliyyətinə aiddir. Müstəntiqlər əlavə araşdırma üçün Biden'in o dövrlərə aid şəxsi əlyazma qeydlərini də götürüblər. Amerika liderinin evində axtarış Biden'in vəkillərinin razılığı və onların iştirakı ilə aparılıb. Prezident və həyat yoldaşı axtarış zamanı orada olmayıblar. Qeyd edək ki, daha əvvəl də bir vaxtlar ABŞ prezidenti Joe Biden'in istifadə etdiyi analitik mərkəzin ofisində məxfi sənədlər tapılmışdı. Biden'in özü belə bir tapıntıdan təəccübləndiyini açıqlamışdı.